25-ci sual davam edək. Yerini dəyişdik. M çıx 14, M üstəgəl 2 böyükdür 0, işarə dəyişir. Ədəd oxunda -2 ilə 14-ü qeyd edirik. İkisinin içi boşdur. Müsbət, mənfi, müsbəti düzürük. Böyük hal üçün müsbətləri götürürük. İndi cavab belə olacaq. -2-dən böyüklər, kiçiklər, 14-dən böyüklər. Bir də 6 buradadır. 6-dan da böyüklər. Cavab kəsişmə olaraq 14-dən böyük olacaq. M-in hansı ən kiçik qiymətində istəyirsə, bizim cavabımız 14-dən böyükdürsə, ən kiçik qiyməti 15 olacaq. 14-dən sonra ən kiçik 15 gələcək. Ona görə cavab 15 olacaq. Gəldik 16 aprel 2021-ci ildə funksiya mövzusuna. Biri buradadır. Biri də 25-ci sualdır. Bu simmetrik olduğu nöqtəni tapmaq üçün toplayıb yarıya bölməliyik. Yəni 3 ilə 7-ni toplayıb yarıya bölürəm. Bir də -2 ilə -6-nı toplayıb yarıya bölürəm. 3 ilə 7 10, yarısı 5. -6 ilə -2, -8, yarısı -4. Və 5 ilə -4 nöqtəsi bu funksiyanın üzərindədir. Düz xəttin üzərindədir. O deməkdir ki, x-in yerinə 5 yazacağım. Y-in yerinə -4 yazıb 31-ə bərabər eləyəcəm. 15 üstəgəl 4A bərabərdir 31. 4A bərabərdir 31-dən 15 çıxanda 16. A da bərabərdir 4 olacaq. A-nı soruşur bizdən. Bir dənə də 25-ci sualda Səidin 2000 testi var. Elmir'in 1500 testi var. Və 20 gün ərzində, biri də 30 gün ərzində testləri həll etməyə çalışırlar. Neçənci günün sonunda bunların qalan sualları bərabər olar. Elə bilin bu funksiyadır, xətti funksiyadır. Y bərabərdir kx üstəgəl b-dir. Sadəcə birində Səiddə 2000-dən başlayır. Elmirdə y bərabərdir birinə k1 yazaq, birinə k2 yazaq. k2 x üstəgəl 1500 olacaq. Birinin 20 sıfırdır, koordinatları, birinin 30 sıfırdır. 20 sıfırı yerinə qoysaq, k1 vurulsun 20 üstəgəl 2000 bərabərdir 0. k1 bərabərdir -2000-i böləcəm 20-yə. -2000-i də 20-yə böləndə -100 alacağım. O birisində də yenə 30k2 üstəgəl 1500 bərabərdir 0-dır. Onda buradan da k2 bərabərdir. -1500-ü böləcəm 30-a. O da -50 eləyəcək. Deməli, bizim funksiyalarımız bu şəkildə oldu. Y bərabərdir -100 k1 üstəgəl 2000. Bir funksiyamızda y bərabərdir -50 k2. k2 yox, x olacaq bu dəfə. Çünki biz k-ları tapmışıq. Bir dəqiqə. Bu da x-dır, bu da x-dır. -100x üstəgəl 2000, -50x üstəgəl 1500 və bərabər olar sual sayları və bir-birlərinə bərabərləşdirəcəm. Deməli, -100x üstəgəl 2000-i bərabər eləyəcəm -50x üstəgəl 1500-ə. X-lar bir tərəfə, ədədlər bir tərəfə. -100x üstəgəl 50x bərabərdir. 1500 çıxılsın 2000. O da eləyəcək -50x bərabərdir -500. X da bərabərdir 10 gündən sonra sual sayları bərabərləşər. Cavab 10 olacaq. Gəldik digər testdə. 22 aprel 2021-ci il. Burada funksiya mövzusundan 4-cü sualdır. Absis oxunu hansı nöqtədə kəsər? Bayaq da təkrarladıq. X oxu kəsişmə nöqtəsini tapmaq üçün y-ə 0 vermək lazımdır. Onda cavab 8x bərabərdir 7. X də bərabərdir 7 böl 8. X 7-də 8-də 7-dir. Y-də 0-dır. Olacaq Y variantı. Sonra gəldik 23 aprel 2021-ci ilin funksiya sualına. İki funksiyanın kəsişmə nöqtəsini istəyir bizdən. Bir-birlərinə bərabərləşdirəcəyik. Yəni -x kvadrat üstəgəl 4x-i bərabər eləyəcəyik. 4x çıxılsın 9-a. X-lar bir tərəfə. -x kvadratı 4x-lar gedir. Bərabərdir -9. X da bərabərdir müsbət -3. X-i 3 aldıq. Bir də -3 aldıq. Bəs 3-ü yerinə qoysaq 4 vur 3, 12 çıx 9, 3 alınır. 4 vur -3, -12 çıx 9, -21 alınır. Bəs desəniz ki, bəs 3 ilə -3-ü burada da yerinə qoysaq, bəli, eyni cavabları alırıq. Ona görə cavab 3, 3, -3, -21-dir. D variantı olacaq. Gəldik növbəti suala. 29 aprel 2021-ci ildə funksiya mövzusuna aid düşən sual tipi Qrafikin qurulmasıdır. Fikir verin, qrafikin qurulması düşür. Bu üslü funksiyadır. 0 verəndə 1-dən keçir, 1 verəndə 5-dən keçir, 2 verəndə 25-dən keçir, -1 verəndə 5-də 1-dən keçir, -2 verəndə 25-də
1-dən keçir. Bu şəkildə bir funksiyadır, artan funksiyadır. Sonra gəldik 30 aprel 2021-ci ildə funksiya mövzusuna düşən sual sayı. Deyir ki, -0.5x üstəgəl 17 düz xəttinə perpendikulyar olan düz xəttin bucaq əmsalını tap. Perpendikulyardırsa K1 vurulsun K2 bərabərdir -1-dir. Birincinin K-sı -0.5-dir. Digərinin K-sını bilmirəm, amma hasili -1-dir. K2 də bərabərdir -1-i -0.5-ə bölmək 2 deməkdir. Yəni digər funksiyanın bucaq əmsalı 2 olacaq. Gəldik növbəti suala. Növbəti sual 1 iyul 2021-ci ildə arqumentin hansı qiymətində funksiyanın qiyməti -2-yə bərabərdir. Bunu -2-yə bərabər eləyəcəyik. Alırıq 2x çıxılsın 4 bərabərdir -6. 2x bərabərdir -6 üstəgəl 4. -6 üstəgəl 4 -2. X da bərabərdir -1. Olacaq C variantı. Gəldik növbəti sual. Deməli, növbəti sual yenə 24-cü sualda funksiyaya aiddir. Pərvin 6 saata 30 detal hazırlayırsa 1 saata 30-u 6-ya bölürəm 5 detaldır. Digəri 11 saata 22 detal hazırlayırsa 1 saata 22-ni 11-ə bölürəm 2 detaldır. İkisi birlikdə 1 saata 7 detal hazırlayar. Bəs yaxşı 42 detal neçə saata hazırlayar? 42-ni 7-yə böləcəm 6 saata hazırlayarlar. Gəldik 5 mart 2022-ci ilə. 2022-ci ildə funksiya mövzusuna düşən sual tipi. Törəmədir, bu düşmür artıq törəmə mövzusu. Burada da qarışıqdır, həm bərabərsizlikdən düşüb, həm də funksiyadan. Əgər bu bərabərsizliyin həllər çoxluğu -2, 4-dürsə, o deməkdir ki, ədəd oxunda biz -2 ilə 4-ü kökləri qeyd edirik. Müsbət, mənfi, müsbət düzürük. Kiçik al üçün bunu götürürük. Onda -2 ilə 4 bizdə bərabərsizliyin x1, x2-sidir. Onda x1 ilə x2-ni toplayanda x1 üstəgəl x2 bərabərdir -b-dir. x1 vurulsun x2 bərabərdir c-dir. Olacaq -2 üstəgəl 4 bərabərdir -b. B də bərabərdir -2 olur. C də bərabərdir -2 vurulsun 4. O da -8 olur. Bizdən indi bu funksiyanın təpə nöqtəsinin koordinatlarını istəyir. Buradan yazıram. X kvadratı B-si -2-dir. -2x. C-si -8-dir. C-si -8-dirsə, indi bu funksiyanın təpə nöqtəsini tapmaq üçün m-in düsturundan istifadə edirəm. M -b bölünsün 2a-dır. Olacaq -b bizdə -2-dir. Böl 2 vurulsun 1. Cavab müsbət 1 elədi. N-də 4a-sı. 4a-sı 1-dir. C-si -8-dir. Çıx -2-nin kvadratı bölünsün 4a olacaq. O da bərabərdir -32. Çıxılsın 4 -36. Böl 4 vurulsun 1. -9 olacaq. Deməli təpə nöqtə 1 -9-dadır. Gəldik 6 mart 2022-ci ildə istifadə olunan funksiya mövzusuna aid misal. Deməli, burada da funksiya mövzusuna aid misal. Desəm ki, yoxdur. Var. Qiymətlər çoxluğunu tap. Qiymətlər çoxluğu əgər qollar müsbətdirsə, n-lə müsbət sonsuzluğadır. Əgər qollar mənfidirsə, mənfi sonsuzluqdan n-ə qədərdir. N-in də düsturunu bilirik. 4a-sı, a-sı 1-dir. C-si 5-dir. Çıx -4-ün kvadratı bölünsün 4a-dır. Olacaq 20 çıxılsın 16 bölünsün 4. O da olacaq 1. Qollar müsbətdir. Müsbətdir. A müsbətdir deyənə qollar yuxarıda. Ona görə 1-dən müsbət sonsuzluğu olacaq. Gəldik növbəti test 12 mart 2022. 12 mart 2022-ci ildə funksiya mövzusuna düşən x-in hansı qiymətində, ən kiçik qiymətində başlayaraq 4x çıx 17 funksiyasının qrafiki x oxundan aşağıda yerləşir. Aşağıda yerləşirsə kiçikdir 0-dır. Yuxarıda yerləşirsə böyükdür 0-dır. Yəni x oxundan aşağıda yerləşmək y-nin mənfi olmağı deməkdir. X da kiçikdir 4 tam 4-də 1-dən. Balaca elə 4-ün özü olacaq. Cavab 4 olur. Sonra gəldik 13 mart 2022-ci il. Absis oxunun müsbət istiqaməti 135 dərəcə mənə gətirən y bərabərdir kx üstəgəl b-dir. K tangens alfaya bərabərdir. Bucaq əmsalı k bərabərdir tangens 135 dərəcə. Tangens 135, tangens 45-in qonşusudur və mənfidir. Çünki ikinci rübdür. Yəni mənfi 1-ə bərabərdir. Onda funksiya oldu mənfi
k, yəni k mənfi 1-dir. Mənfi x üstə gəl b və 2 nöqtəsindən keçirsə x-in yerinə 3, y-in yerinə 2 qoyacağım. Mənfi 3 üstə gəl b, b də bərabərdir 5 olacaq. Onda funksiyamız mənfi x üstə gəl 5 oldu. Cavab Y variantı. Bir də burada 23-cü. Bu ili 2 dənə sual düşüb. 23-cü sualda funksiyanın qrafiki mənfi 3 və 1 nöqtəsindən keçir. 23-cü sualda funksiyanın qrafiki mənfi 3 və 1 nöqtəsindən keçir. Kökləridir. Yəni x1 bərabərdir mənfi 3-dür, x2 bərabərdir müsbət 1-dir. Onda y-in funksiyanın kökləri verilibsə, 3 ədlinin kökləri a vurulsun x çıx x1, x çıx x2 kimi yazmaq olar bu funksiyanı. Yəni y bərabərdir a vurulsun x üstə gəl 3, bir də x çıxılsın 1 olacaq. Bəs a-nı necə tapaq? Qrafik mənfi 3, yəni 0 mənfi 3-dən keçir. X-ların yerinə 0 qoyacağım, y-in yerinə mənfi 3 yazacağım. 0 üstə gəl 3, 0 çıxılsın 1, bərabərdir mənfi 3-ə. Mənfi 3a bərabərdir mənfi 3-ə, a da bərabərdir 1 oldu. A-nı 1 tapdıq. A-nın yerinə 1 qoysaq, onda funksiyamız olacaq. Y bərabərdir, x çıxılsın, üstə gəlinsin 3, bir də x çıxılsın 1. Bu funksiyanı da vurub açsaq çox ədlini. X kvadratı çıxılsın x, üstə gəl 3x, çıxılsın 3. Yəni x kvadratı üstə gəl 2x, çıxılsın 3-dür. A-sı 1-dir, B-si 2-dir, C-si mənfi 3-dür. A-sı 1-dir, B-si 2-dir, C-si mənfi 3-dür. Bunun da cavabı 0 eləyəcək. Gəldik 3 aprel 2022-ci il. Burada da funksiya mövzusuna düşən sual. Deməli, bu sualdır. 2 üstü x çıx 8. Absisok ilə kəsişmə nöqtəsini tapmaq üçün y-ə 0 vermək lazımdır. 2 üstü x bərabər 8-ə, x də bərabərdir 3-ə. 3, 0 nöqtəsidir. Cavab olacaq A variantı. Bir də funksiyanın təyin oblastını tap. Təyin oblastı yenə x-in aldığı qiymətlərdir. Məxrəc x fərqlidir 2-dən. Mənfi 2-dən. Mənfi 2 olmaz. Cavab C variantdır. Mənfi 2-ni qoyanda sürət də 0 eləyir. Məxrəc də 0/0 mənasız ifadə deyənə məxrəc mənfi 2-ni almır. Yəni məxrəci 0-a bərabər edirsiniz, x-i mənfi 2 alırsınız. Yəni mənfi 2-dən başqa istənilən qiyməti ala bilər. Gəldik 5 aprel. Bu təkrar çeynənmiş suallardır. Burada da yenə eyni qayda ilə absisokunu harda kəsər? 2-də 1 üstündə x-i bərabər edirəm 4-ə. X də bərabərdir mənfi 2 olur. X-i mənfi 2-də alır. Y-i 0-da C variantıdır. Yenə burada da M parametrinin hansı qiymətində bu nöqtələri bu düz xəttə nəzərən simmetrikdir. Bu nöqtələri toplayıb yarıya bölüb və burada yerinə qoyub M-i tapa bilərsiniz. Amma K perpendikulyarlıq şərtində nəzərə almaq lazımdır. K1 vur K2 bərabərdir mənfi 1. Çünki 2 nöqtə bir düz xəttə nəzərən simmetrik o zaman olur ki, həmin nöqtələrdən keçən düz xətt verilən düz xəttə perpendikulyar olsun. Perpendikulyarlıq şərtində qeyd etmək lazımdır. Yəni necə olacaq burada? A və B-nin ortasını tapıram. Yəni M üstə gəl 1 ilə M üstə gəl 5-i toplayıb yarıya bölürəm. Olur 2M üstə gəl 6, yarısı M üstə gəl 3. Bir də M çıx 4 ilə M üstə gəl 6-nı toplayıb yarıya bölürəm. O da olur 2M üstə gəl 2, yəni M üstə gəl 1. Həmin bu x-dır, bu y-dir. X-in yerinə 3 vurulsun M üstə gəl 3. Bir də 2 üstə gəl 2 vurulsun M üstə gəl 1 bərabərdir 26 yazıram. Alıram 3M üstə gəl 27. Üstə gəl 2M üstə gəl 2 bərabərdir 26. Alıram 5M üstə gəl 29 bərabərdir 26. 5M bərabərdir mənfi 3-ə. M də bərabərdir mənfi 5-də 3-ə. Və bu aldığım nəticəni bir də perpendikulyarlıq şərtinə görə yazmalıyam. Perpendikulyarlıq şərti necədir? Bu nöqtələrdən keçən M-i mənfi 5-də 3 alıram. Nöqtələri yerinə qoyuram. Nöqtələri y bərabərdir K2 üstə gəl B-də yerinə qoyub K-nı tapıram. Əgər aldığım K ilə bu ifadənin K-sı, o funksiyanın K-sı mənfi 3 bölünsün 2-dir. Bunlar bir-birinin əksi, yəni hasili mənfi 1-ə bərabərdirsə, o zaman belə nöqtə yoxdur. Yox, mənfi 1-ə bərabərdirsə var belə nöqtə, M mənfi 5-də 3 olur. Yoxdursa, yəni yazırıq ki, belə bir şərt yoxdur. Bunu təkrar bir dəfə də izah olunar. 5 mart 2023-cü ildə düşən sual. Funksiya sualı.
Baxın, burada da o sual var. Bunu burada bir də eləyək. Deməli, A-nın koordinatı x-idir, y-idir, x-idir, y-idir. Toplayaq, yarıya bölək. Deməli, m üstəgəl 1 ilə m üstəgəl 5-i toplayıram. Bölürəm 2-yə. 2m üstəgəl 6-nı bölürəm 2-yə. O da olur m üstəgəl 3. Bir də m üstəgəl 6 ilə m çıx 4-ü toplayıb bölürəm 2-yə. Alıram 2m üstəgəl 2 bölünsün 2. O da olur m üstəgəl 1. Həmin nöqtələri düz xəttə yerinə qoyuram. 3 vurulsun m üstəgəl 3. Üstəgəl 2 vurulsun m üstəgəl 1 bərabərdir 26. Alıram 3m üstəgəl 9. Üstəgəl 2m üstəgəl 2 bərabərdir 26. Alıram 5m üstəgəl 11 bərabərdir 26. 5m bərabərdir 15-ə. M də bərabərdir 3-ə. M-i 3 tapdıq. 3-ü yerinə qoyanda A-nın koordinatı olacaq 4 ilə 9. 3 üstəgəl 6 9 edir. B-nin koordinatı 8 ilə -1. İndi bu nöqtələrdən keçən düz xəttin K-sını tapaq. Bucaq əmsalını tapaq. Belədir. Y2 çıx y1 böl x2 çıx x1. Gətirib yerinə qoysaq. -1 çıx 8. Yox, -1 çıx 9. -1 çıx 9 böl 8 çıxılsın 4. O da olacaq -10 bölünsün 4. -2,5. Digər funksiyanda, xətti funksiyanda K-sı, bucaq əmsalı -A böl B-dir, 2 böl 3-dür. Təbii ki, bundan bu K1 vurulsun K2 bərabərdir -1 şərtini ödəmir. Çünki yenə də deyirəm, 2 nöqtə bir düz xəttə nəzərə alınır, o zaman simmetrik olar ki, həmin nöqtələrdən keçən düz xətt verilən düz xəttə perpendikulyar olsun. Bizdə perpendikulyarlıq şərti ödəmədiyinə görə biz deyirik ki, M3 ola bilməz. Belə nöqtə yoxdur. Sonra 12 mart 2023-cü ildə funksiya sualı. Deməli, burada funksiya sualı buradadır. Deməli, B oxu ilə kəsişmə nöqtəsini tapmaq üçün birinci burada -3 0 nöqtəsini verib. Bunu yerinə qoyuruq. X-in yerinə -3, Y-in yerinə 0. -6 üstəgəl B bərabərdir 0. B də bərabərdir 6 alıram. B Y oxu ilə kəsişmə nöqtəsini istəyir, yəni bildirir. 6 o demək ki, buradan bura qədər məsafə 6-dır. -3 o demək ki, buradan bura qədər məsafə 3-dür. Bu, əgər düz xəttləri bir-birinə perpendikulyardırsa, düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaqda h kvadratı bərabərdir, n vur n düsturu var. 6-nın kvadratı 36 bərabərdir, 3 vurulsun n. N də bərabərdir 12 olacaq. Deməli, buradan bura qədər də məsafə 12-dir. Onda bütöv A-dan C-yə məsafə 15 olacaq. 12 ilə 3-ün cəmi. 4 aprel 2023-cü ilin sualları funksiya mövzusuna aid buradadır. Nöqtələrdən hansı aiddir? Gətirib yerinə qoymaq lazımdır. Ən rahat suallardandır. Məsəl üçün 0-ı qoyanda görün -2 alınırmı? Burada təbii ki F olmalıdır. Xeyr, -2 alınmadı. 3 qoyanda 3-ün kvadratı 9, 9 3-ə 27. 27-dən 5 çıxanda -3 eləmir. Cavab Y variantıdır. 2 qoyanda 2-nin kvadratı 4, 4 3-ə 12, 12-dən 5 çıxanda 7 eləyir. Cavab Y variantı olacaq. Gəldik növbəti suala. Növbəti sual 24-cü ildə olan funksiya sualıdır. 24-cü ildə olan funksiya sualı X oxu ilə kəsişmə nöqtəsini tap deyir, apsis oxu ilə. Apsis oxu ilə kəsişmə nöqtəsini tapanda Y-ə 0 vermək lazımdır. Onda olur x kvadratı üstəgəl 4-ün kvadratı 16 bərabərdir 25. X kvadratı bərabər 9. X də bərabərdir müsbət -3. 3 0 -3 0. X-in yerinə 3 qoyanda Y-də 0 götürmüşük. Ona görə 3 0 -3 0 bu şəkildə olacaq. Başqa funksiya mövzusuna aid burada sual yoxdur. Gəldik 10 mart 2024-cü ildə düşən funksiya sualı. Düz xətlərin kəsişmə nöqtəsinin koordinatlarını istəyir. Bir-birlərinə bərabərləşdirəcəm. Və x-lər bir tərəfə, ədədlər bir tərəfə. -2x bərabərdir -6-ya, x bərabərdir 3-ə. X-i 3 tapdıq.
3-ü yerinə qoyanda 3 dəfə 5-in 15 çıx 13. Y-i də 2 tapdıq. Koordinatların hasilini istəyir. Cavab 6 olacaq. Gəldik axırıncı 14 aprel 2024-cü ildə funksiya sualı. Qrafik məsələsindədir yenə. 45 metr kubu hovuzun 18 dəqiqə ərzində su ilə doldurulmasında qrafiki göstərmişdir. Suyun axma sürətinin ən kiçik olduğu zaman aralığında faizi istəyir bizdən. 8 dəqiqəyə əgər 9 litr doldurursa, 9 litr. 1 dəqiqəyə onda, deməli 1 dəqiqəyə 9 litr doldurursa, 1 dəqiqəyə olacaq nə qədər? 9/8. 9/8. Digəri, baxın, fikir verin. 8 ilə 12 arası 4 dəqiqə keçib. 9 ilə 30 litr arasında 21 litr keçib. Deməli, 4 dəqiqəyə 21 litr doldurursa, 1 dəqiqəyə 21/4 olacaq. Biri budur, biri budur. Yenə 12 ilə 18 arası 6 dəqiqədir. 10 ilə 30 ilə 45 arası 15 litrdir. 6 dəqiqəyə 15 litrdirsə, 1 dəqiqəyə 15/6-dır. Və hansında az sürətlə gedib? Təbii ki, birincidə 9/8 1 eləyir. 1 tam nə qədər? 21/4 5 tam nə qədər? 15/6 2 tam nə qədər? Ən az olduğu 9/8, yəni 9 litrdir. Həmin o 9 litr bütöv 45-in neçə faizdir? Vuracam 100-ə 20% olacaq. Bu testlər bu qədər.